Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV Neferində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq, daha sonra təfərrüatınla davam edəcəyik. Revanşizm xulyalarından əl çəkin. Prezidentin köməkçisindən Qriqoryana sərt cavab. Qoşunlarınızı Suriyadan dərhal çıxarın. İrandan Amerika Birləşmiş Ştatlarına tələb. Naxçıvanda mini avtomobili öncə yük maşınına, daha sonra isə divara çırpıldı. Toyuna hazırlaşan 31 yaşlı şəxs öldü, nişanlısı yaralandı. İndi isə daha ətraflı. Ermənistan 2-ci Qarabağ savaşındakı məğlubiyyəti həzm edə bilmir. Bu ölkənin Təhlükəsizlik Şurasının katibi Qarabağın Rusiya tərəfindən Azərbaycana verildiyini iddia edib. Armin Qriqoryanın sərsəm açıqlamasına prezidentin köməkçisi Hikmət Hacıyevdən cavab keçməyib. Ermənistan Təhlükəsizlik Şurasının katibinin açıqlaması əvvəlki və indiki Ermənistan siyasi hərbi rəhbərliyinin məğlubiyyətini örtbasdır etmək, günahını başqasının üzərinə yıxmaq və özünə bəraət qazanmaq cəhdindən başqa bir şey deyil. Bunu prezidentin köməkçisi Hikmət Hacıyev, Ermənistan Təhlükəsizlik Şurasının katibi Qarabağın Rusiya tərəfindən Azərbaycana verildiyi iddiasına cavabında bildirib. O qeyd edib ki, Azərbaycan ordusu döyüş meydanında öz sözünü deyərək, şəhid verərək Ermənistan ordusunu 44 günlük vətən müharibəsində məğlub edib, mütləq hərbi qələbə qazanıb. Ermənistanın 30 il davam edən hərbi işğalına son qoyub və bu ölkəni kapitulyasiya aktını imzalamağa məcbur edib. Ermənistan rəhbərliyi ordu sıralarında 10 min nəfərdən artıq fərarın olduğunu özü etiraf edib. 2023-cü ilin sentyabrında həyata keçirilmiş antiterror əməliyyatı nəticəsində 23 saatdan az bir müddətdə Azərbaycan ərazisində qeyri-qanunu qalmaqda davam edən Ermənistan ordusunun qalıqları tərk silah edilib və Qarabağ tam azad edilib. Ümumilikdə Ermənistan ordusunun 5 milyard ABŞ dollarından artıq dəyəri olan silah və sursatı məhv edilib və ya qənimət götürülüb. Həm 44 günlük vətən müharibəsi, həm də antiterror əməliyyatı bir çox dünya ölkələrinin hərbi akademiyalarında unikal hərbi əməliyyatlar olaraq öyrənilir. Hikmət Hacıyev təəssüflə bildirib ki, bu kimi açıqlamalar Ermənistanın siyasi hərbi rəhbərliyinin təfəkküründə hələ də revanşizm xülyalarının qalmasının təzahürüdür. Ermənistanın siyasi hərbi rəhbərliyində olan şəxslərə tarixi səhvləri yenidən təkrarlamamaq üçün revizyonizm və revanşizm xülyalarından tamamilə əl çəkməyi, militarizasiya siyasətinə son qoymağı tövsiyə edirik deyə prezidentin köməkçisi bildirib. İtaliyanın müdafiə naziri Guido Crosettonun rəhbəri etdiyi nümayəndə heyəti Azərbaycanda rəsmi səfərdədir. Müdafiə nazirliyində Zakir Həsanovla İtaliyalı həmkarı arasında görüş keçirilib. Müdafiə naziri Zakir Həsanovla Azərbaycanda rəsmi səfərdə olan İtaliyanın müdafiə naziri Guido Crosettonun rəhbərliyi etdiyi nümayəndiyyət arasında geniş tərkibdə görüş keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Nazirliyində keçirilən rəsmi qarşılanma mərasimində nazirlər Fəxri Qaravulun önündən keçiblər. Nümunəvi hərbi orkestrin müşayiəti ilə hər iki ölkənin dövlət himnləri səsləndirilib və protokola uyğun olaraq şərəf kitabı imzalanıb. Zakir Həsanov Azərbaycan və İtaliya arasında münasibətlərin strateji tərəfdaşlığa söykəndiyini xüsusi vurğulayıb. Ölkəmizin əlamətdar günü, silahlı qüvvələr günü və Azərbaycan ordusunun yaradılmasının 106-cı il dönümündə yanımızda olduğuna görə İtaliyalı həmkarına təşəkkürünü bildirib. Zakir Həsanov İtaliyalı həmkarını sentyabrda Bakıda keçiriləcək ADEX 5-ci Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinə dəvət edib. Azərbaycana hər səfərindən məmnun qaldığını və səmimi münasibət gördüyünü qeyd edən İtaliyalı nazir göstərilən qonaqpərvərliyə görə təşəkkür edərək ölkələrimiz arasında hərbi əməkdaşlığın inkişafında qarşılıqlı səfərlərin vacibliyini vurğulayıb. Görüşdə Azərbaycan və İtaliya arasında hərbi əməkdaşlığın hazırki vəziyyətindən məmnunluq ifadə edilib, həmçinin hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri, habelə qarşılıqlı maraq doğuran bir sıra məsələlərə dair ətraflı fikir mübadiləsi aparılıb. 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə 2-ci Fəxri Xiyabana gedən şəhidlərin ailə üzvləri, yaxınları onların məzarlarını ziyarət edərək xatirələrini ehtiramla yad ediblər. Əməkdaşlarımız vətən uğrunda canından keçən qəhrəmanların ailə üzvləri ilə söhbətləşiblər. İzləyək. Ordun varsa, yurdun var. Bugün vətən uğrunda gözünü qırpmadan şəhadət şərbəti içən şəhidlərimizə yad edilir. Onların sayəsində ayaqdayıq, onların sayəsində belə bir bayramlar qeyd edirik, keçirdirik. Allah şəhidlərimin məqamını uca eləsin, ruhları şad olsun. Bu
ordumuzu, hərbiçi vəskərlərimizi bu bayram münasibəti ilə təbrik edirəm. Mənim oğlum rayonda dəfn olunub, amma mən bugün 2-ci şəhidlər xiyabanına gəldim ki, bütün şəhid balalarımızı, məzarlarını ziyaret edeyim. Çünki bütün şəhidlər hamımızın balasıdır. Fəxr eləyirəm ki, mən elə bir oğul böyütmüşəm. 3 döyüşdə iştirak edib, antiterror əməliyyatı zamanı bir neçə əsgəri çıxardarkən özü şəhid olub. Bayrağımız həmişə daima uzaq zirvələrdə dalğalansın. Bu bayram günü mən bütün şəhid balalarını təbrik edirəm. Oğlumla fəxr edirəm ki, İgid qəhrəman kimi yaddaşlarda qalacaq. Tarixi yazılıb. Bugün bütün Azərbaycan ordusunu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Allah ordumuza can sağlığı versin, əskərlərimizi qorusun. Mən bütün şəhidlərimizi təbrik edirəm. Bu onların bayramıdır. Əskərlərimizi təbrik edirəm. Onların bayramıdır. Mənim üçün çətindir Amil haqqında keçmişdə danışmaq. Amma onu hər an yanımda hiss edirəm. Yolla gedirəm. Elə bilirəm arxamca kimsə gəlir. Dönürəm, heç kim yoxdur. Ramildir. Ramili yanımda hər an hiss edirəm. Mən həmişə silahlı qüvvələri gündə onu təbrik edəndə deyirdim ki, qürursu keçirdirəm ki, hərbiçi yoldaşıyam. Bu gündən itibarən onu təbrik edəndə deyəcəm ki, qürursu keçirdirəm ki, şəhid yoldaşıyam. Şəhid sahib Rəşid Əmrovun yoldaşıyam. Üzündən sonra övladı dünyaya gəldi. Burada onun çiyin-çiyinə döyüşən döyüş yoldaşı zabit, baş leytinant İsayev İsmail yatır. Onlar bir otaqda yaşayıb, bir kazarmada olub. Bir yerdə də döyüşüb, qəhrəmancasına döyüşüb, şəhid olan oğlanlardandır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hər bayramda zəng vurur təbrik eləyərdim mən onu, amma o gündən sonra, 27 sentyabrdan sonra yalnızca gəlib belə burada təbrik eləyirəm. Son günlər Ermənistanın NATO-ya qoşulmaq istəməsi ilə bağlı xəbərlər yayılır. Bu ölkənin Hakim Vətəndaş Müqaviləsi Partiyasının parlament fraksiyası yayılan bu məlumatlara aydınlıq gətirib. Bildirilib ki, rəsmi İrəvan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına çıxmağı və NATO-ya üzv olmağı planlaşdırmır. Ermənistan NATO-ya qoşulmağı və KTMT-dən çıxmağı planlaşdırmır. Bu barədə Rusiya mediasına Ermənistan parlamentindən bildirilib. Hakim Vətəndaş Müqaviləsi Partiyasının parlament fraksiyasından verilən məlumata görə, İrəvanın son illərdə təşkilatla çətin münasibətlərinə və ölkənin başnaziri Nikol Paşinyanın bəyanatlarına baxmayaraq, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxması da gündəmdə deyil. Həmçinin Ermənistan müxalifət fraksiyasının deputatı Geqan Manukyan da Rusiya mediasına müsahibəsində qeyd edib ki, ölkə uzun illərdir NATO ilə müxtəlif sahələrdə əməkdaşlıq edir. Lakin bu, Respublikanın Rusiya ilə müttəfiq və isti münasibətlərə malik olmasına, KTMT-nin üzvü olmasına mane olmur. Onun sözlərinə görə, ölkənin Rusiya və Ermənistandan başqa Belarus, Qazaxıstan, Qırğızıstan və Tacikistanı birləşdirən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxması məsələsi hazırda parlamentdə müzakirə mövzusu deyil. Türkiyə terrorçulara qarşı mübarizəsini davam etdirir. Suriyanın Qanışlı bölgəsində həyata keçirilən növbəti əməliyyat zamanı PKK-nın liderlərinin biri zərərsizləşdirilib. Türkiyə kəşfiyyatı PKK liderlərindən biri olan və Interpol xətti ilə beynəlxalq axtarışa verilən Əli Dinçeri Suriyanın Qanışlı bölgəsində həyata keçirilən əməliyyatda zərərsizləşdirib. Axtarışda olan Orhan Bingöl ləqəbli Əli Dinçer PKK-YPG-nin Cəzirədə regional komandiri olub. Məlumata görə Əli Dinçer, PKK-nın həyata keçirdiyi qanlı ixşaçların təhşə planlayıcısı olmayıb, həmin ixşaçlarda şəxsən iştirak edib. O, Türkiyə Daxili İşlər Nazirliyinin terrorla bağlı axtarışda olan siyasında qırmızı kateqoriyada idi. Əli Dinçer 1991-92 illərdə terror fəaliyyətinə başlayıb. Bu arada Türkiyə Prezidenti növbəti dəfə İsrailin başnazirini sərt şəkildə tənqid edib. Rəcəb Tayyib Ərdoğan Benyamin Netanyahunu bölgəni müharibə meydanına çevirməkdə günahlandırıb və bunun pis nəticələrə səbəb olacağını qeyd edib. Lafa gelincə
özgürlükten, insan hakları ve adaletten dem vuran devletlerin Netanyahu gibi bir ruh hastasının esiri olmaları son derece vahimdir, zavallılıktır. Netanyahu'nun Batı'nın da rızasıyla savaşı bölgeye yayma planları, açık söylüyorum, büyük bir felakete yol açacaktır. Bu kanlı planlara karşı Batı'dan önce İslam alemi ve Orta Doğu'daki kardeş ülkelerin tepki göstermesi gerekir. Fakat İslam dünyasının üzerine ölü toprağı serpilmiş gibi hareket ettiğini üzülerek müşahede ediyoruz. Buna fırsat vermememiz lazım. Türkiye kardeş Lübnan halkının ve devletinin yanındadır. Bölgedeki diğer ülkeleri de Lübnan'la dayanışma içinde olmaya davet ediyorum. İran Amerika Birleşmiş Ştatlarından qoşunlarını Suriyadan çıxarmağı tələb edib. Bu ölkənin Birləşmiş Millətlər Təşkilatındakı daimi nümayəndəsi Əmir Səid İrəvani belə bir açıqlama ilə çıxış edib. O, Ağ Evi neft oğurlamaqda da ittiham edib. İranın BMT-dəki daimi nümayəndəsi Əmir Səid İrəvani Amerika Birləşmiş Ştatlarından qoşunlarını Suriyadan dərhal və tam şəkildə çıxarmasını tələb edib. O, bu barədə BMT-nin iclasında çıxışı zamanı bildirib. Suriyada sülh və sabitliyin bərqərar olması üçün Amerika Birləşmiş Ştatlarının qoşunlarının ölkədən tam, dərhal və qeyd şərtsiz çıxarılması lazımdır. Onlar terrorizmlə mübarizə aparmaq əvəzinə neft oğurlamağa, Suriya xalqını soymağa və BMT tərəfindən terrorçu elan edilmiş qruplara, məsələn, Cəbhət Ən-Nüsrə və Həyat Təhrir Əşşama dəstək verməyə davam edirlər. Məlumat üçün bildirək ki, hazırda Suriyada humanitar vəziyyət kritik səviyyədədir. Bütün bunların fonunda İsrailin Həmas hərbi qruplaşması ilə apardığı müharibə ölkədə durumun daha da pisləşməsinə səbəb olub. Beynəlxalq Cinayət Məhkəməsi Rusiyanın baş qərargah rəisi Valeri Gerasimov və Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqunun həbsi ilə bağlı qərar çıxarıb. Lakin bu qərar rəsmi Kremli heç də narahat etmir. Kremlin rəsmi nümayəndəsi Dmitri Peskov bu barədə məlumat verib. O, ölkəsinin bu məhkəmənin qərarlarını tanımadığını açıqlayıb. Rəsmi Moskva Beynəlxalq Cinayət Məhkəməsinin Rusiyanın baş qərargah rəisi Valeri Gerasimov və Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqu barəsində verdiyi qərarı absurd hesab edir. Bu barədə Kremlin sözçüsü Dmitri Peskov bildirib. O xatırladıb ki, Rusiya sözü gedən məhkəmənin yurisdiksiyasını tanımır. Biz müvafiq statutun üzvü deyilik. Buna görə də biz onların orderlərini tanımırıq. Gerasimov və Şoyqunun həbsi üçün verilən orderlərdə Rusiya prezidenti və uşaq ombudsmanı barədə qəbul edilən order kimi gülüncdür. Xatırladaq ki, Beynəlxalq Cinayət Məhkəməsi iyunun 25-də Rusiyanın baş qərargah rəisi Valeri Gerasimovun və Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqunun həbsinə order verib. Buraxılışımız davam edir. Naxçıvanda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Muxtar Respublikanın Şəri rayonu ərazisində qeyd alınıb. Belə ki, mini avtomobili öncə yük maşınına, daha sonra divara çırpılıb. Nəticədə bir nəfər ölüb, digəri isə yaralanıb. İyun ayının 26-sı gecə saatlarında Şəri rayonunun Aşağı Daşaq kəndində baş verən nəqliyyat hadisəsi zamanı rayonun Siyaqut kənd sakini 1993-cü il təvəllüdlü Rahib Ələkbərov və nişanlısı 1993-cü il təvəllüdlü Şəfək Məmmədova qəzaya düşüblər və hadisə nəticəsində Rahib Ələkbərov dünyasını dəyişib. Qeyd eləyək ki, hadisə məhz bu ərazidə baş verib və avtomobil əvvəlcə Qazel markalı maşına, daha sonra isə divara çırpılıb. Çox yaxşı oğlandı, mədəni insandı. Hamı ilə, uşaqlarla, uşaq kimi, böyüklərlə, böyük kimi rəftar edirdi. Çətinliklə yaşayıb, amma kişi kimi yaşayıb həyatda. Heç kimi başa inməyib, həmişə başı dik olub, heç kimin qabağını gözləcəl olmuyor. Allah qanı qanı rəhmət eləsin. Toya hazırlaşırdı, elə biz də onu səbirliklə toyunu gözləyirdik. Qismət belə oldu, nəysə, çox böyük bir bədbəxtlik oldu. Yanımızın fəxri idi, dostumuz idi, qohumumuz idi. Dünən yox, sırağa günü nişanı oldu. Dünən
dünənlərdə bədbəxt hadisə baş verdi, toya hazırlaşırdı. Gözdən aldığımız bir fəciə, bir şəkildə bir hadisə baş verdi. Allah anasına, bacısına, qohumlarına, bütün hamıya can sağlığı versin, səbir versin. Bundan sonra heç bir ailəyə belə bir qəza verməsin. Qeyd edək ki, hadisə nəticəsində xəsarət alan mərhumun nişanlısı Şəfəq Məmmədova Naxçıvan Mərkəzi Xəstəxanasına yerləşdirilib. Vəziyyəti ağır olaraq qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Və sonda sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bəzi ərazilərdə dolu düşəcəyi də qeyd edilib. İyunun 27-sində Bakıda Abşeron yarımadasında arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bəzi yerlərdə yağıntıların leysan xarakteri ilə intensiv olacağı ehtimal olunur. Səhər yağıntılar tədricən kəsiləcək. Gündüz əsasən yağmursuz keçəcək. Güclü şimal-qərb küləyi səhər şimal-şərq küləyi əvəz olunacaq. Havanın maksimal temperaturu 25-28 dərəcə isti olacaq. Bölgələrdə də bəzi yerlərdə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi, gecə saatlarında yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. Axşama doğru əksər rayonlarda yağmurlar tədricən kəsiləcək. Qərb küləyi bəzi bölgələrdə gecə və səhər arası güclü olacaq. Havanın maksimal temperaturu Aran rayonlarında 25-30, dağlıq ərazilərdə isə 13-18 dərəcə isti olacaq. Buraxılışımızın sonuna gəldik, çatdıq. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Qabil yayımında Aztelekom və Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivdə 2-ci, KTV-də Analog yayımında 12-ci, Rəqəmsal yayımında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, Rəqəmsal yayımında 16-cı, Analog yayımında isə 13-cü kanalda bizə baxa bilərsiniz. BakuTV, ATV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda yenidən görüşənə de. Sağ olun, gecəniz xeyir qalsın.